Naspərinin şokolad korobkasının altını deşib şokolad oğurlamaq üçün darıxmışam. Ləyəndə kruşka ilə çimmək üçün darıxmışam. Santa Claus çıxandan şaxta olmaq üçün darıxmışam. Məhəllədəki qonşuların xalça yumağına baxmaq üçün darıxmışam. Böyümək istəmək, xəyalı yaşamaq üçün darıxmışam. Klass-klass oynamaq üçün darıxmışam. Nənəmin başında sancaq, rezini tumanın içinə keçirmək üçün darıxmışam. Video kasetdə toya baxmaq üçün darıxmışam. Mən də o toy kasetində özümü görüb utanmaq üçün darıxmışam. Axşam saat 10-da işıq pulu yığanın qapını döyməyi üçün darıxmışam. Mən də evdə atam ola-ola, evdə atam yoxdur demək üçün darıxmışam. Qonşunun bağından meyvə oğramaq üçün darıxmışam. Butulka yığıb satmaq üçün darıxmışam. Su gəlməyəndə kərpic zavoddan su daşımaq üçün darıxmışam. Quru çörək yemək üçün darıxmışam. Toyda atılan şavaşları yığmaq üçün darıxmışam. Yerə sərilən süfrənin üstündə yemək yemək üçün darıxmışam. Dərsdən qaçarkən direktor tərəfindən tutulmaq üçün darıxmışam. Bədən tərbiyə dərsində kostyumla futbol oynamaq üçün darıxmışam. Küncdə tək ayaq üstə qalmaq üçün darıxmışam.